Sonra Bumça üzerinde yeni körpü ve Bum qəsəbəsinə gedən yolun bərpadan sonra açılışında iştirak etdilər. Nic qəsəbəsində yerleşen Müqəddəs Məryəm Ana, Alban kilsəsində, Müqəddəs Yelisey adına Cotar kilsəsində ve qəsəbədəki bir sayılı orta məktəbdə oldular. Qəbələ Dəmir Yolu Vağzalının ve Ləki Stansiyası Qəbələ Bir Xətli Dəmir Yolunun açılışında iştirak etdilər.